Ukraynada bir il 8 aydır məhkəmə prosesi gedən Azərbaycan vətəndaşları Misir Qasımlı və Sübhan Quliyev ilə bağlı qərar verilib. Məhkəmə onların hər birinə 8 il hökm oxuyub. Azərbaycanlılar Kiyevdə İspanya və Böyük Britaniya vətəndaşı olan Əli Aç adlı iş adamının şikayəti əsasında saxlanılıb. Onlara qarşı adam oğurluğuna cəhd və soyğunçuluq maddələri ilə ittiham irəli sürülüb. Həm yerlilərimizin vəkili qərardan apellyasiya şikayəti verib. Hansı sübutla? Deyirəm də mənə falan sübutla işləyirəm. Biz məhkəmədən ədalətli qərar gözləyirdik. Amma təəssüf ki, qeyri-qanuni qərar verildi. Hökmə qədər məhkəmə prosesində tərəfimizdən dəfələrlə faktlar təqdim olundu ki, bu prosesin predmeti saxtalaşdırılıb. Amma təəssüf ki, nəzərə alınmadı. Bu bir il 8 ay müddətində biz prokurorlardan bu Azərbaycan vətəndaşlarının günahını təsdiq edən bir kəlmə fakt eşitmədik. Biz bu ittihamları uydurma hesab edirik. Bunu hətta zərər çəkmiş şəxsdən də eşitdik. İş gedən dövrdə mən dəfələrlə Azərbaycanın Ukraynadakı səfirliyinə müraciət etmişəm. Onlardan aldığım cavab məktublarında bildirilirdi ki, hər şey qanun çərçivəsində həll olunacaq. Lakin təəssüf ki, yekunda bizi heç cür qane etməyən məhkəmə qərarı gördük. Təbii ki, biz bundan apellyasiya şikayəti verməliyik. Çünki onlar qeyri-qanuni olaraq azadlıqdan məhrum olunublar. Biz mübarizəmizi davam etdirəcəyik. Apellyasiya qane etməsə, Ali Məhkəməyə müraciət edəcəyik. Мы не остановимся, мы будем обращаться в Верховный суд. Qeyd edək ki, həbs olunanlardan Misir Qasımlı 2-ci Qarabağ müharibəsinin qazisidir və Cəbrayılın azad edilməsinə görə ordeni ilə təltif edilib. Hər iki Azərbaycanlının həbsi sosial şəbəkələrdə ciddi müzakirələrə səbəb olub.